kiçik bir dəyişiklik olub. Bu veriliş mənə çox əziz, çox doğma bir verilişdir. Çünki bu verilişin adı da, özü də, bədii rəhbəri də, layihə rəhbəri də daha doğrusu mənim əzizim, qardaşım, ailəmizin bir üzvü Tarix Əliyevdir. Hamımızın Tolik kimi sevdiyi Tarix Əliyev. Axşam yayılan xəbərlərdən yəqin ki, bir çoxunuz halisiniz. Daha doğrusu, sosial şəbəkədə aktiv olanlar, sosial şəbəkəni izləyənlər bilir ki, dünən gecə ilə Tarix Əliyev təcili olaraq xəstəxanaya yerləşdirildi. Elə dünən əslində səhər tezdən verilişin ortasında görüntülər də var. Dünən baxanlar da, izləyənlər də məlumatlıdır ki, Tolikin efirdə halı pisləşdi. Hətta efirdə dedi ki, bəs xahiş edirəm, canlı musiqiləri ifa edin, mən gedirəm dərman içməyə. Məsələnin nə qədər ciddi olduğunu bəlkə də həmin an özü də hiss etmirdi. Çünki çox çılğındı, çox energetikdir, emosionaldır. Hər şeydə tez reaksiya verir və hər kəsə yardımcı olmağa çalışır. Hər bir halda. Elə işdən çıxdıq bir yerdə, mənim verilişimdən sonra, Tolik dedi ki, yenə də bizim hər gün əyləşdiyimiz doğma bir məkanımız var. Dedi bibimə, uşağımın dayəsinə və uşağıma demişəm ki, gəlin oturaq bir yerdə, əylənək, deyək, gülək, qızımı görmək istəyirəm. Və getdik, oturduq, dedik, güldük, əyləndik və axşam qəfildən halı yenə pisləşdi. Dərhal zəng etdik və xəstəxanaya getdik. Əslində heç yolda gedərkən vəziyyətinin nə qədər kritik olduğunu biz özümüz o qədər bilmirdik. Sadəcə boynunu sıxırdı, ovuşdururdu, əlləri ilə belə edirdi ki, halım heç də yaxşı deyil. Artıq xəstəxanaya çatanda ki, onun təzyiqini ölçdülər, saturasiyasını ölçdülər. Yəni, ambulator müayinədən keçdi. O zaman vəziyyətin çox kritik olduğu məlum oldu. Elə gecə ilə xəstəxanadan Toliki evə buraxmağı həkimlər məsləhət görmədi. Həmin an mən də yanındaydım. Bir an stres keçirtdim. Elə bildim bu bir zarafatdır. Dedim, ola bilməz. Tolik hər zaman çılğın, hər şeyə, nə bilim, hər bir problemi olanda da dərhal yığacağım insan Tolikdir. Bu tək məndə belə deyil. Tolik ümumiyyətlə ətrafında nə qədər dostu, ətrafı varsa, bilmirəm, kimin başına nə gəlirsə birinci ondan imdad umur. Həkimlərin dediyini qulaq asandan sonra hətta məni kənara çəkdi, dedi ki, əgər sizə qulaq asırsa, bıyaqdan qaqaş-qaqaş deyirsə və sənə qulaq asırsa, həkim dedi, ona məsləhət gör, gecəni elə burada qalsın. Çünki evdə təzyiqi qalxar, şəkəri qalxar, yanında adam olmaya bilər. Sağ olsun Tolik, qulaq astı məsləhətlərə. Səhər də danışmışam, çox şükür yaxşıdır. Mənim üçün çox böyük sürpriz olar ki, çox böyük sürpriz olar, Tolik özü durub bura gəlsə, inşallah da ki, belə olar. Elə birinci gündən də inşallah verilişinin başına özü keçər. Çünki səhər danışdım, əhvalı bir qədər yaxşı idi, həkim nəzarətində, dərmanlar, sistem köçürülüb, özünü çox yaxşı hiss edir. Mən bilirəm, hal-hazırda Tolik məni izləyir. Sən nə qədər çox istədiyimi özün bilirsən. Nə qədər xətrin əzizdir özün bilirsən. Arada dalaşırıq, arada söhbətimiz üst-üstə düşmür, mübahisələr edirik. Amma bil ki, səni o vəziyyətdə görməyi heç öyrəşməmişdim. Kaş elə həmişə kimi çılğın olasan, həmişəki kimi mübahisə edəsən mənimlə. Mənim əziz, dəli və ən əsas, sadiq və qayğıkeş dostum. Heç efiri belə təsirlənəcəyim ağlıma da gəlməzdi, nə yalan deyim. Bəzən deyirlər ki, insan öz sevdiyini, sevgisini tam bir üzə edə bilmir. Amma əminəm ki, hazırda məni izləyirsən. Sən məni bu cür izləməyini heç istəməzdin. Bilirəm, bəlkə də izləyib, indi sən də kövrəlirsən. İnşallah səni öz işinin başında görmək istəyirəm. Necə ki, bu studiyada
dəfələrlə qonaq olmuşam və yenə bu studiyaya elə qonaq olaraq kimi də gəlmək istəyirəm. Bu yer sənin yerindir. Bax, elə yerdə də yazılıb, tarixin bir günü. Veriliş başlayanda anonsda da gedir. Tarixin bir günü. Elə bu studiyada tarixin studiyasıdır, əziz dostum, əziz qardaşım. Hər səhər bura elə tarixin səhəri ilə açılacaq, inşallah. Sənə tezliklə can sağlığı, ayağa durmağı arzuluyuram, işinin başına keçməyi arzuluyuram və dost kimi yanımızda olmağı arzuluyuram. Səni salamlayıram, öpürəm. Komandada bildirim ki, sənin üçün çox darıxıb. O mübahisə etdiyin komandan var ha. Hər gün səhər mübahisə etdiyin, tələbkar olduğun qədər hər istəyinə nağıllarda olduğu kimi deyir, qu deyəndə artıq bilirlər ki, nə istəyirsən, qa deyəndə nə istədiyini bilən komandan da bu studiyada səni gözləyir. Çox təsirlənmək istəmirəm. Mən bugün ağlamayacağam. Çünki bilirəm, hər şey çox yaxşıdır və hər şey yaxşı da olacaq. Ağlıma gəlməzdi ki, səhər tezdən belə təsirli bir efirə başlayaram. Qarşıdakı dəqiqələrdə xahiş edəcəyəm, mütləq Tolik efirə qoşaq. Mən istəyirəm, onun daimi tamaşaçıları, hər səhər kanalı Space kökləyən tamaşaçılar var ki, məhz Tarix Əliyevin verilişini izləyirlər. Mən əminəm, hazırda onlar da diqqətlə verilişi izləyir. Qarşıdakı dəqiqələrdə əminəm Tolik bizi izləyir və qarşıdakı dəqiqələrdə bir ricam var ki, mütləq efirə bağlan. Və dünənki xəstəxanadan görüntülərimiz var, onları da qarşıdakı dəqiqələrdə göstərəcəyik. Amma bugün